إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد Əziz qardaşlarım, həmişə olduğu kimi yenə də hamınıza, eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsiyyət edirəm. Bu gündə yenə mövzumuz ölümlə bağlıdır. Qərara gəlmişik ki, son vaxtlar ölüm haqqında, ölümdən sonraki həyat haqqında müsəlmanların yadına salaq, xatırladaq ki, onların əməllərinin islah olunmasına səbəb olsun. Vallahi ki, ölümü xatırlamaq bütün xeyirli işləri yoluna qoyur. İnsanı azğınlaşmağa qoymur. Allah subhanahu wa ta'ala ölümdən sonraki həyat barədə xəbər verir. Quran-ı kərimdə yüzlərlə bu xüsusda ayələr vardır. O ayələrin birində uca Rəbbimiz buyurur, o gün nə var dövlət, nə də oğul uşaq bir fayda verir. Ancaq sağlam qəlblə Allahın hüzuruna gələnlərdən başqa. Diqqət edirsinizmi, qardaşlar? Ayədən açıq aydın başa düşülür ki, bu həyatda nə yığdığınız mal dövlətin, nə artırdığınız oğul uşağın, nə də başqa dünya mənfəətlərinin faydası vardır. Qiyamət günü fayda verəcək yeganə amil odur ki, qəlbiniz salamat olsun. Təqva ilə, imanla, ixlasla dolu olsun. Bunsuz Allah s.ə.v. sizə mərhəmət etməyəcək. Odur ki, yaxşı işlər görməyə tələsin. Tələsin ki, sonra deməyəsiniz, kaş ahirət həyatım üçün əvvəlcədən hazırlıq görəydim. Kaş bir də o dünyaya qayıdaydım, yaxşı iş görənlərdən olaydım. Bu dediyim cümlələr hər ikisi Quran ayələridir. Qiyamət günü zalimlər peşman olacaq. Bu cür təmənna edəcəklər. Allah bizi o kimsələrdən olmaqdan qorusun. Odur ki, indidən tədarük görün. Bunun üçün də tez-tez ölümü xatırlamağımız gərəkdir. Ölümü xatırlamaq xüsusunda bayaq dedim, Quran-ı kərimdə yüzlərlə ayə var. Bu ayələrin birində Allah subhanahu wa ta'ala buyurur ki, Kullu nəfsin zəiqatul maut. Hər kəs ölümü dadacaqdır. Diqqət edin, bu ayə eyni ilə həm Al-İmran surəsində, həm Əl-Ənbiya surəsində, həm də Əl-Ənkəbut surəsində nazil olub. Üç ayrı-ayrı surələrdə eyni ayənin təkrar-təkrar xatırlanmasından fayda nədir? Bu məsələnin olduqca ciddi, əhəmiyyətli olduğundan xəbər verir. Allah subhanahu wa ta'ala özü bizə xatırladır və bizə bunu xatırlamağı, daim xatırlamağı tövsiyə edir. Bunun niyəsini bilmək üçün hədislərə baxmalıyıq. Niyə biz ölümü xatırlamalıyıq? Əhəmiyyəti nədir? Hədislərə baxdıqda bizdən əvvəlki sələflərin, yəni başda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm və sahabələri radiyallahu anh olmaqla onların həyatına baxdıqda ölümü xatırlamağın nə dərəcədə böyük əhəmiyyəti olduğunu başa düşəcəyik. Hədislərin birində Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sahabəsi onun yanına gəlir və soruşur, Ya Rasulullah, hansı möminlərin ən ağıllısı sayılır? Rasulullah sallallahu aleyhi və səlləm cavab verir. Buyurur ki,
ölümü tez-tez yada salanı və ölümdən sonraki həyata hazırlıq görəni. Diqqət edirsinizmi, qardaşlar? Adamın mömin olması yetərli deyil. Ondan sonraki mərtəbə var. Mühsin, müttəqilərin mərtəbəsi. O mərtəbəyə yetişmək üçün, müttəqilərdən, mühsinlərdən olmaq üçün ölümü tez-tez yada salmaq lazımdır. Hər axşam yatağa uzanıb yatmaq istədikdə Bismikallahumma əmutu və əhyə deyirsiniz. Sənin adınla ölürəm, ey Rəbbim, və sənin adınla diriləcəyəm. Artıq ölümü xatırladınız. Yatmamışdan qabaq. Yuxudan oyanan kimi Elhamdülillahilləzi əhyənə bə'də mə əmətənə və iləyhin nüşur. Bizi öldürdükdən sonra dirildən Allaha həmd olsun. Biz onun huzuruna qayıdacaq. Səhər açılır yenə ölümü xatırlamaqla. Əgər bu cür bu zikirlərin mənasını dərk edə onları etsəniz, ölümü xatırlasanız, bütün gün ərzində əməllərinizi islah etmiş olacaqsınız. İmanınızı artırmış olacaqsınız. Peyğəmbər sallallahu aleyhi ve sellem həmin bu hədisin axırında görünə deyir. Məhz onlar ağıl sahibləridir. Məhz onlar ağıl sahibləridir. O kəslər ki, ölümü tez-tez yada salır. Hədisin əks anlamından başa düşülür ki, ölümü yada salmayan mömin olsa belə onun ağlında naqislik var. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bütün ləzzətlərə son qoyan ölümü tez-tez xatırlayın. Bir cümlə görün nə boyda böyük mənanı özündə əks etdirir. Nələrə əhatə edir. Bütün ləzzətləri, dünyada nə qədər ləzzət var, onların hamısına son qoyur. Heç ölüm ayağında olan insanı ziyarət etmişsinizmi? Həmin an onun gözünə yemək içmək, şəhvə və digər dünya ləzzətləri görünürmü? Heç yadına düşürmü? Xeyr, bir nöqtəyə baxır adam. Odur ki, həmin o ölüm anı üçün indidən hazırlıq görmək lazımdır ki, o anda belə Allah Subhanahu taala yenə gözəl bir əməl edib bu dünyadan köçməyi bizə müvəffəq eləsin. Yenə bir hədisdə Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, dünyada bir qərib yaxud bir müsafir kimi ol. Bu nəsihəti Peyğəmbər sallallahu aleyhi ve sellem məşhur sahabi Abdullah ibn Ömər radiyallahu anhu edir. Həqiqətən bu dünya bizim üçün qərib yerdir. Burada biz müsafirik. Hər an səfərimizi başa çatdıra bilərik. Hər an əcəl yetişdi, səfərə son qoyuldu. Ondan sonra əbədi həyat başlayır. İbn-i Umar radiyallahu anhına hər dəfə bu hədisi danışarkən ardınca öz sözünü əlavə edib deyərdi. Səhər açıldıqda axşama sağ qalacağına ümid eləmə. Axşama çıxdıqda da səhərə sağ qalacağına ümid eləmə. Demək istəyir ki, bu həyatda sanki bir gün yaşayırmışsan kimi yaşa. Müdrik adamlar deyərdilər ki, bu dünya həyatı 3 gündən ibarətdir. Biri sənin keçmişindir, onu artıq qaytara bilməzsin. İkincisi gələcəyindir, onun da gəlməsi ehtimalı sənin əlində deyil. Sənin istəyinlə deyil. Üçüncüsü yaşadığın gündür, həmin günün üçün yaşa. O günün üçün hər an, hər dəqiqəni Allaha sərf elə. Allah üçün yaşa, savabını qazanacaqsın. Bu məclisdə olan qardaşlarımızın və ümumiyyətlə İslam'a gələn qardaş və bacılarımızın əksəriyyəti cahil olub. Sonradan İslamı qəbul ediblər. Otursunlar, fikirləşsinlər. Cahil ikən Allah onların canını alsaydı, onların aqibəti necə olacaqdı? Onda İslam dinində olduqlarına görə gecə gündüz şükür edəcəklər. Allahın mərhəmətinə, onlara lütf göstərdiyinə görə gecə gündüz şükür edəcəklər ki, cahil ikən onların canını almayıb. Və eyni zamanda da cahilliklərini yadına salanda sonrakı həyatını başqa cür quracaq. Çalışacaq ki, ömrünün axırına kimi ancaq yaxşı işlər görüb, yaxşı insan kimi bu dünyadan köçüb getsin. Böyük alimlərdən biri Fudayl ibn İyad rahimahullah bir gün yolda bir yaşlı kişiyə rast gəlir. Görüşür,
oyuna və soruşur, neçə yaşın var? Əmizan. Kişi deyir, 60. Fudeyl deyir, 60 ildir ki, sən Rəbbinə tərəf yol gedirsən. Tezliklə onun huzuruna çıxasaqsan. Diqqət edin, kişiyə öləcəyini xatırladır. Xatırladır ki, Allahdan qorxsun, pis əməllərdən çəkinsin. Kişi də hamının dediyini ona deyir, cavaba baxın, deyir, ey Əbu Ali, biz Allahın quluyuq, o onun huzuruna da qayıdacaq. Bu deyil, baxır ki, adam cahildir. İstədiyi sözün mənasını bilmir. Əgər bilsəydi, əməllərini islah edərdi. Deyir, bunun mənasını bilirsən mi, əmizən? Kişi deyir, bəli, biz Allahın quluyuq və Allahın da hüzuruna qayıdacaq. Hudeyi rahimahullah bir daha soruşur. Bunun mənasını bilirsən mi, əmizən? Kişi başa düşür ki, bu ayənin, Quran ayəsidir, İnnə lillahi və innə iləyhi raciun. Bu ayənin özünə məxsus mənası var. Onu o bilmir. Cahildir. Cahilliyindən onun mənasını bilmir. Deyir, ey Əbu Ali, onun mənasını bizə izah elə. O deyir, rahimahullah izah edir, deyir ki, Allahın qulu olduğunu və onun huzuruna qayıdacağını yəqin bilən adam, onun huzurunda haqq hesab olunacağını yəqin bilir. Və Rəbbinin huzurunda haqq hesab olunacağını bilən adam o haqq hesaba, o sonra o suala cavab hazırlamalıdır. O cavabın varmı sənin? Etdiyin əməllərə görə o sorğu sual məqamında nə cavab verəcəksən? Kişi başını salar aşağı və deyir, bunun əlacı varmı? Bu vəziyyətdən çıxış yolunu göstər bizə. Əsas bu rəvayətin bu hissəsidir, qardaşlar. İndiyə qədər kim cahil olub, bundan sonra əməllərini düzəltmək istəyən, əlac axtaran insan bu böyük alimin dediyi bu nəsiyyətə əməl eləməlidir. Gözəl nəsiyyət edir. Deyir, bəli, var, özü də çox asan. Kişi deyir, nədir o? Fudeyl deyir, ömrünün qalan hissəsini yaxşı işlər görməyə sərf etsən, keçmiş və gələcək günahların bağışlanar. Yox, əgər ömrünün qalanını günah işlər görməyə sərf etsən, keçmiş və gələcək günahlarına görə cavab verməli olacaqsan. Möhtəşəm nəsiyyətdir, qardaşlar. Diqqət edin, ömrünün qalan hissəsini. Hətta əgər sənin ömrünün qalan hissəsi bir neçə dəqiqədirsə, yenə cənnətə gedəcəksən. Necə ki, sahabilərdən biri gəlir, döyüş əsnasında yaxınlaşır Peyğəmbər sallallahu aleyhi və səlləmə, deyir, ya Rasulullah, mən İslamı qəbul etmək istəyirəm. İslamı qəbul edim, sonra gedim döyüşüm, yoxsa döyüşüm, qayıdım, sonra İslamı qəbul edim. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, xeyr, birinci kəlmə-i şəhadəti de, İslamı qəbul et, sonra get, Allah yolunda vurur. İslamı qəbul edir və gedir, Allah yolunda vuruşur, həmin döyüşdə şəhid olur. Və Rasulullah sallallahu aleyhi və səlləm görür, nə deyir? Az əməl etdi, ancaq olduqca böyük savab qazandı. Budur, qardaşlar, ömrünün qalan hissəsini yaxşı işlər görsən, keçmiş günahların da bağışlanacaq. Ölümünü tez-tez yada salan zahid alimlərdən biri, Əhməd ibn Həmbəl, rahiməhullahı sizə misal çəkmək istəyirəm. Dostu Mərazi, rahiməhullah deyir ki, bir gün mən Əhməd ibn Həmbəlin yanına gəldim və ondan keyfin halı necədir deyə soruşdum. Mənə belə cavab verdi. Bir adam ki, Rəbbinin ondan ona vacib buyurduqlarını yerinə yetirməyi tələb etdiyini, Peyğəmbərinin sallallahu aleyhi və səlləmin ondan sünnəyə riayət etməyi tələb etdiyini, əməlləri qeydə alan sağ və sol tərəfindəki iki mələyin ondan əməllərini islah etməyi tələb etdiyini, nəfsinin ondan ona uymağını tələb etdiyini, iblisin ondan yaramaz işlər görməyi tələb etdiyini, ölüm mələyinin onun canını almağa hazır olduğunu və bir də ailəsinin ondan yemək, içmək tələb etdiyini bilə,
onun keyfi halı necə ola bilər? Möhtəşəm cavabdır, qardaşlar. Çox möhtəşəm cavabdır. İmam Əhməd rahimehullah demək istəyir ki, məsuliyyət daşıdığı bu işlərə görə ələl xüsusda Allahın və onun Rəsulunun sallallahu əleyhi və səlləmin buyurduqlarını necə yerinə yetirdiyinə görə cavab verəcək. Əgər siz gecə gündüz ölümünüzü xatırlasanız və əgər düşünsəniz ki, görəsən bizə ana bətnində xoşbəxt yoxsa bədbəxt olacağımız yazılıb. Qəbirdə bizə verilən suallara cavab verə biləcəyik yoxsa verə bilməyəcəyik. Qiyamət günü kitabımız sağ əlimizə veriləcək yoxsa sol əlimizə. Cəhənnəmin üstündən, keçən körpünün üstündən keçə biləcəyik yoxsa cəhənnəmə sürüklənəcəyik. Onda sizin keyfiniz, halınız yüksək səviyyədə ola bilməz. Daim fikir içində olacaqsınız. Görəsən, mənim axırım nə olacaq? Keçən dərslərin birində misal çəkdim sizə. Salman Farisi, radiyallahu anh, mühtərəm sahabi olub. Sağlığındaykən cənnətlə müjdələnib. Peyğəmbər sallallahu aleyhi ve sellem onun barəsində görün nə deyir? Cənnət üç nəfər üçün darıxır. Səbirsizliklə onları gözləyir. Əli ibn Əbi Talib, Ammar ibn Yasir və Salman Farisi, radiyallahu anh, belə bir sahabə görün Allahdan necə qorxurmuş. İki sahabə dostu onun yanına gəlir və ona qardaşından, yəni mümin qardaşından, sahabədən, Əbu Dərdadan salam gətirirlər. Deyirlər ki, qardaşın Əbu Dərda Şamdan sənə salam göndərir. Ey Rasulullahın sallallahu aleyhi və sələmin sahabəsi. Bunu deyəndə Salmanın gözləri yaşla dolur. Deyir, mən hələ sahabə deyiləm. Qəribə cavab deyilə deyilmi? Mən hələ sahabə deyiləm. Deyir, mən sadəcə Peyğəmbər sallallahu aleyhi və səlləmi sağlığındaykən görüb, ona iman gətirmiş bir müminəm. Əgər bu halımda bu dünyadan köçərəmsə, onda sahabə sayılaram. Allahu akbar. Görün, kim qorxurdu ki, birdən ömrünün axırında Allah subhanahu onun qəlbini dəyişdirər. İnsanların əksəriyyəti könlünü bu dünyaya bağlayıb, qəbrə qoyulacağı və sorğu-suala çəkiləcəyi, ahirətdə həşr olunacağı və etdiyi əməllərə görə cavab verəcəyi barədə heç düşünmür. Ağıllı adam isə daim ölümü xatırlayır, xoş günlərində belə ölümü xatırlayır və ölümdən sonraki həyat üçün hazırlıq görür. Nə qədər insanlar var ki, canına xəstəlik düşən kimi həkimə qaçır, ölümdən canını qurtarmağa çalışır. Nə qədər insanlar görmüşük ki, həkim onu arxayın edib ki, sağalacaqsan, amma ölüb gedib. Ölüm gəldisə, dünyanın bütün həkimləri yığışsa belə, o ölümdən onun canını qurtara bilməzlər. Diqqət edin, uca Rəbbimiz nə buyurur? De, qaçdığınız ölüm sizi mütləq haqlayacaq. Sonra siz qeybi və aşkarı bilən Allahın hüzuruna qaytarılacaqsınız. O da sizə nə etdikləriniz barədə xəbər verəcək. Qardaşlar, başda peyğəmbərlər sələvatullahi aleyhim olmaqla bütün əməli salih möminlər, Allaha qovuşmağa can atan möminlər heç vaxt ölümdən qorxmayın. Və ölüm gəldikdə ona hazır olur. Çünki əvvəlcədən hazırlıqlarını görürdülər. Və ölüm gəldikdə artıq bu dünyadan köçüb Rəbbinə qovuşmağa seviniblər. Budur müminin həyatı və son gözəl aqibəti. Bunu Allah subhanahu teala ancaq Allahdan qorxan müminlərə nəsib edir, qardaşlar. İndi mən sizə ölümü yada salmağın əhəmiyyəti, nəticəsi barədə misallar çəkəcəm. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən, sahabələrdən və onların ardıcıllarından, sələf-i salihdən. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədislərin birində buyurur ki, bütün ləzzətlərə son qoyan ölümü tez-tez yada salın. Ölümü yada salan elə bir insan yoxdur ki, o sıxıntı içində olmuş olsun və bu xatırlama onu bu sıxıntıdan qurtarmış olmasın. Eləcə də xoş güzaran içində olmuş olsun və bu xatırlama dünyanı onun başına dar eləməsin. Hədisdən aydın olur ki,
ölümü xatırlamaq adamı nə var dövləti artdıqda həddini aşmağa, nə də bu var dövlət azaldıqda Allaha qarşı nankorluq etməyə qoyub. Ölümü xatırlamağın faydasıdır bu, qardaşlar. Nəticə budur. Nə qədər dünya malı gəlsin, yenə sən həmin müminsən. Zərrə qədər imanına təsir etməyəcək. Zərrə qədər səni haqq yoldan azdırmayacaq. Və nə qədər kasıblasan da, nə qədər kasıblasan da, o səni giləylənməyə, narazı qalmağa, nankor olmağa sövq eləməyəcək. Ölümü xatırlamaq səni daim sabit saxlayacaq. Yenə bir rəvayətdə deyilir ki, bir qadın gəlib Ayşə radiyallahu anhəyə qəlbinin səhvliyindən şikayət edir. Ayşə radiyallahu anhə da ona ölümü tez-tez xatırlamağa nəsiyyət edir. Çünki bir zaman Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sahabələrinə belə buyurmuşdu. Qəbirləri ziyarət edin. Heç şübhəsiz ki, bu sizin qəlbinizi yumşaldacaq, gözlərinizi yaşardacaq və sizə ahirəti xatırladacaq. Budur, qardaşlar, ölümü xatırlamağın faydası. Daş qəlbi yumşaldır. Onu mərhəmətlə doldurur. Yenə bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və sələm demişdir. Namaz qıldığınız zaman ölümü xatırlayın. Çünki əgər adam namaz qılarkən ölümü yada salarsa, namazını gözəl tərzdə yerinə yetirməyə çalışar. Və bu namazın qıldığı son namazı olduğunu güman edər. Hədisin gözəlliyinə baxan, subhanallah. Hal-hazırdakı müminlərin neçə faizi namaz qıldıqda ölümü yada salır və neçə faizi dünya işlərini xatırlayır. Əlbəttə ki, böyük əksəriyyəti namazdaykən şeytana uyub dünyanı xatırlayır. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem isə ölümü xatırlamağı nəsiyyət edir. Hədisdən aydın olur ki, ölümü yada salmaq namazı doğru düzgün yerinə yetirməyə və onun ləzzətini dadmağa kömək olan bir amildir. Ölümü yada salmaq xüsusunda məşhur sahabə Əbu Dərdə radiyallahu anhın da gözəl sözləri var. Bir nəfər gəlib ondan nəsiyyət istəyir, o da ona belə nəsiyyət edir. Ölümü və ölüləri yada saldığın zaman özünü onların yerinə qoy. Həmçinin dünya işlərində özündən razı qaldığın zaman sonda nəyə dönəcəyini düşün. Radiyallahu anhu adama nəsiyyət edir ki, əgər azğınlaşsan, təkəbbür gəlsə sənə, dünya həyatındakı işlərindən razı qalsan, düşün axırda nə olacaqsan. Qəbrə qoyulacaqsan və dünyada olan bütün naz nimətlər əlindən çıxacaq. Əlindən alınacaq. Sürüyüb heç nəyə dönəcəksən. Dünyaya niyə könül bağlamalısan ki? Əbu Dərdə radiyallahu anhın sözünə böyük tabinlərdən olmuş Mutarrif ibn Abdullah ibn Şixir rahimahullahın sözünü də əlavə eləmək olar. Demək, rəvayət edilir ki, bir gün Mutarrif ibn Abdullah baxır ki, bir nəfər Muhalleb ibn Əbu Sufra adlı birisi əynində ipək cübbə, özü də özünü darta-darta gedir təkəbbürlə. Varlı adam olur, vəzifəli adam olur deyə yerişi buzurdu. Adam özündən razıdır. Mutarrif rahimahullah onu görür və deyir, qardaş, bu Allahın və onun Rəsulunun sallallahu aleyhi və səlləmin nifrət etdiyi bir yerişdir. Muhalleb ona tərəf çevrilir və təkəbbürlə deyir, məyər sən bilmirsən, mən kiməm? Mutarrif ibn Abdullah rahimahullah da qəzəblənir və deyir, bəli, bilirəm sən kimsən. Sənin əvvəlin dəyərsiz nütfədən olmuş, axırında sürümüş cəsəd olacaq. Üstəlik, həyatın boyu qarnında nəcis daşıyırsan. Bu sözdən sonra Muhalleb başını aşağı salır, öz yerişini düzəldir, çıxır gedir. Başa düşür ki, bu həyatda o heç nədir.
Allah qarşısında heç nədir? Dəyərsiz bir nütfədən əmələ gəlib, dəyərsiz bir şeyə çürüyəcək, torpağa çevriləcək və bu ikisinin arasında, yəni yaşadığı dövrdə qarnında nəcis daşıyır, nəcislə gəzir. Nə ilə təkəbbürlü edirsən? Həsənül Basr rahimahullah deyir ki, mən təəccüb edirəm o adamlara ki, ayağı yolundan çıxır, əlinə bulaşmış nəcisi yiyir, sonra da təkəbbürlü edir. Pak və müqəddəs Allahın qarşısında. Yenə bir nəsihətində Əbu Dərdə radiyallahu anh deyir ki, ölümü yada salan elə bir adam yoxdur ki, onun sevinci və həsədi azalmış olmasın. Demək, qardaşlar, ölümü yada salmaq insanı həsəd kimi xəbis xəstəlikdən qoruyur. Bu dəqiqə ölümü yada salmağa bilirsiniz nə qədər qardaşlarımızın ehtiyacı var? Əksəriyyəti həsədi yüzündən bir-birinə pisliyə edir. Amma ölümü xatırlasalar, Rəbbinin qarşısında sorğu-sual olunacaqlarını bir düşünsələr, vallahi ki, o həsəd hissi qəlbindən gedəcək və əksinə, sülhə, barışığa meyilli olacaq. Allah bütün müsəlmanları xeyir üzərində cəm eləsin, onları barışdırsın, mehriban eləsin. Ölümü xatırlamaq xüsusunda böyük tabinlərdən olmuş Səid ibn Cübeyr rahimahullahın da gözəl bir sözü var. Deyir ki, mən qorxuram, qəlbim ölümü zikr etməkdən xali olsun və bu mənim qəlbimi korlasın. Alimin sözündə böyük məna var, qardaşlar. Ölümü xatırlamamaq bütün əməlləri puç edir, korlayır. Niyə? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir axı, bədəndə elə bir ət parçası var ki, əgər o düzələrsə, bütün bədən üzvləri düzələr. Əgər o korlanarsa, bütün əzalar korlanar. O da qəlbdir. Qəlbin düzəlməsi üçün ölümü xatırlamaq gərəkdir. Ölümü xatırlamaq bütün əməllərin islah olunmasına, görürsünüz necə bağlıdır. Ölümü xatırlamaqla qəlb düzəlir, qəlb düzəlməklə bütün əməllər düzəlir. Bayaq adını zikr etdiyimiz Mutarrif ibn Abdullah rahimahullahın da gözəl sözü var bu xüsusda. Deyir ki, ölüm sərvət sahiblərinin gününü qara etmişdir. Odur ki, elə sərvətlər yığın ki, onda ölüm olmasın. Allahu Akbar, alimin sözünün möhtəşəmliyinə baxın. Subhanallah. Alim demək istəyir ki, dünya nimətləri dünyada qalacaq. Odur ki, ağıllı mömin tükənməz ahirət nimətlərini əldə etməyə çalışmalıdır. Baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Adəm övladı vəfat etdikdən sonra onun əməl dəftəri bağlanır. Onun arxasınca qəbir edək, üç şey yedir. İkisi qayıdır, biri onunla qalır. Ailə və dünya malı qalır bu dünyada. Əməllər isə onunla gedir. Onun yanında qalır. Bəs nə edək ki, dünya malını da özümüzlə aparaq? Elə bir insan varmı ki, dünya malını özü ilə apara bilsin? Heç kəs indiyə qədər dünya malını özü ilə o dünyaya daşıyıb apara bilməyir. Ancaq mən sizə onun yolunu göstərirəm. Necə eləyəsiniz ki, qazandığınız dünya malını özünüzlə apara biləsiniz? Bu dünyadaykən həmin o dünya malını əmələ çevirin. Bu əməllər ki, ölən adamın yanında qalır, dünya malı əmələ çevrildikdən sonra onunla qalacaq. Əbu Zər radiyallahu anh bir gün məclisdəkilərə nəsihət edir. Deyir ki, insanın malının üç şəriki vardır. Birincisi onun əcəlidir. Əcəl yetişdikdə o şərik o dünya malını aparır və adam heç nəsiz qalır. İkincisi onun varisləridir. Adam ölən kimi varislər parçalayır onun var dövlətini. Üçüncüsü isə onun özüdür. Bacarırsınızsa o iki şəriki qabaqlayın, özünüz varis çıxın öz malınıza. Vaxtında sağlığınızdaykən o var dövləti elə yerə qoyun ki, qiyamət günü o sizə qaytarılsın. Özü də artıqlamasıyla 1-ə 700, ondan da artıq artmaqla. Bunu deyəndən sonra
Əbu Zər radiyallahu anhu köməkçisini çağırır, deyir, mənim ən çox sevdiyim malım var, qırmızı dəvə, apar bunu bazarda sat və müqabilində aldığın dinarları kasıb tüsübə payla. Çünki Allah s.ə.v. deyir ki, sevdiyiniz maldan Allah yolunda xərcləməyincə xeyrə nail ola bilməyəcəksiniz. Mən də ən çox sevdiyim malımı Allah yolunda xərcləyirəm ki, xeyrə nail olum. Ən çox sevdiyi dəvəsini Allah yolunda sədaqə edir. Radiyallahu anh. Mutarif ibn Abdullah rahiməhullahın yenə bir gözəl sözü var. Deyir ki, adam nə vaxt öləcəyini bilsəydi, onun üçün artıq həyatın mənası olmaz, danışıb gülməz və bazarlarda ticarətlə məşğul olmazdı. Oturub, fikir çəkə-çəkə ölümünü gözləyərdi. Allahın lütfindəndir ki, qullarının nə zaman öləcəklərini onlardan gizlin saxlayır. Rəvayət edilir ki, bir gün Əbu Mutey rahiməhullah öz evinin genişliyinə və gözəlliyinə baxıb deyir, vallahi, əgər ölüm olmasaydı və ölümdən sonra dar qəbirə qoyulmasaydım, səninlə fəxr edər və bu dünya həyatına sevinərdim. Onu deyir və başlayır hönkür-hönkür ağlamağa. Alim demək istəyir ki, nə qədər gözəl gün güzaranın olsa da ölümü xatırlayan kimi onlar sənin üçün heç nə olur. Yenə bir rəvayətdə xəbər verir ki, Anbəsə ibn Said rahiməhullah demişdir. Ömər ibn Abdüləziz ölüm ayağındaykən mən ona baş çəkdim. Nəhayət qalxıb getmək istədikdə mənə belə nəsihət etdi. Ey Anbəsə, ölümü tez-tez xatırla. Heç şübhəsiz ki, əgər sən çoxlu sərvət sahibi olduğun zaman onu xatırlasan, o səni dikbaşlıq etməkdən qoruyar. Eləcə də əgər sən sıxıntı içində olduğun zaman onu xatırlasan, o sənin qəlbini genişləndirib, nankorluq etməkdən qoruyar. Həmişə razı qalacaqsın. Yenə bir rəvayətdə deyilir ki, Yezid Ər-Raqqaşi rahiməhullah ölüm ayağındaykən bu ayəni oxudu. Hər kəs ölümü dadacaq. Sonra qiyamət günü mükafatlarınız sizə tam veriləcək. Kim cəhənnəm odundan uzaqlaşdırılıb cənnətə daxil edilərsə, o uğur qazanmış olar. Dünya həyatı isə aldadıcı ləzzətdən başqa bir şey deyildir. Sonra o dedi, kim nəyə can atırsa, ona da nail olacaq. Dünya həyatı isə fanidir. Bu dünyada yaşayan hər kəs sonda ölüb gedəcək. Ey qəbirdə sakin olacaq, sonra Allahın huzurunda sorğu-sual ediləcək və nəhayət cəhənnəmin üstündən salınmış körpüdən keçəcək kimsə, özün üçün nə hazırlamışsan? O günün üçün nə işlər görmüşsən? Rəbbinin huzurunda veriləcək suallara hansı cavabları hazırlamışsan? Sonra hönkür-hönkür ağlamağa başladı. Ondan niyə ağlayırsan deyə soruşdular. Dedi ki, vallahi, mən kifayət qədər nafilə namazı qılmadığıma və nafilə orucunu tutmadığıma görə ağlayıram. Ey Yezid, diqqət edin, özü-özünə müraciət edir. Ey Yezid, sən öləndən sonra kim sənin yerinə namaz qılacaq? Kim sənin yerinə oruc tutacaq? Kim sənin yerinə yaxşı əməllərlə Allaha yaxınlaşacaq? Kim sənin yerinə günahlarına görə Allaha tövbə edəcək? Ondan bağışlanma biləyəcək? Ey zavallı qardaşlarım! Zavallığınız sizi aldatmasın. Özünüzü mənim yerimə qoyun. Bu can sıxıcı ölüm anını düşünün. Allahdan nizat tapmanızı diləyin. Pis əməllərdən çəkinin və Allahın mərhəmətinə qovuşmağa tələsin. Allahu Akbar. Görün bunu kim deyir. Ömrü boyu namaz qılmaq və oruç tutmaqla məşğul olan,
Allahdan qorxan bir bəndə elədiklərinin az olduğunu düşünür. Və sonda indiki müsəlmanlar, bizlər nə düşünməliyik? Biz nə edirik Allah üçün? Ölümə yada salsanız, vallahi ki, yaxşı əməllərinizi özünüz də hiss etmədən artıracaqsınız. Ən azı gündəlik olaraq, ən asan dili tərpətməklə zikirləri artıracaqsınız. Duaları çoxaldacaqsınız. Quranı oxuyacaqsınız. Və s. Ölümü yada salmaq xüsusunda məşhur tabiin Malik ibn Dinar rahimahullahın da gözəl sözü var. Deyir ki, mən təəccüb edirəm o kimsəyə ki, ölümün onu haqlayacağını, sonra da qəbirə qoyulacağını yəqin bilir. Lakin buna rəğmən yenə dünyaya könül bağlayır və dünya həyatından məmnun qalır. Bunu deyəndən sonra Malik ibn Dinar hönkür-hönkür ağlamağa başlayır. Bu, o zahid alimdir ki, ömrü boyu onun evində cəmi 3 əşya olub. Yerdə üstündə yatmaq üçün bir həsir, torpağın üstündə bir həsir, bir su cürdəyi, bir də balaca bir çörək qabı. Vəssalam. Rəvayət edilir ki, bir gün Həsən Əl-Basri, rahimahullah, bir nəfərin dəfnində ikən qəbrə qoyulmuş meyiti yanındakı dostuna göstərir və deyir, səncə bu adama dünyaya qayıtmaq fürsəti verilsəydi, vaxtının hamısını ancaq yaxşı işlər görməyə sərf edərdimi? Dostu əlbəttə edərdi, deyə cavab verir. Onda Həsən Əl-Basri rahimahullah ona belə bir nəsihət edir. Təəssüf ki, bu adam həyata qayıda bilməz. Sən isə özünü onun yerinə qoya bilərsin. Yenə bir rəvayətdə deyilir ki, bir dəfə Həsən Əl-Basri rahimahullah bir nəfərin dəfnində ikən dedi, bu günü üçün yaxşı işlər görmüş hər kəsə Allah rəhmət eləsin. Siz, ey qardaşlarım, bu gün bu qəbirlərdə olan qardaşlarınızın edə bilmədikləri əməlləri etmək iqtidarındasınız. Odur ki, sorğu suala çəkilməzdən qabaq sağlamlığınızdan və boş vaxtınızdan səmərəli istifadə edin. Allahu Akbar. Həsən Əl-Basr rahimahullah onlara Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisini xatırladır. Həmin hədisdə Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, iki böyük nemət vardır ki, insanların çoxu bunun qədrini bilmir. Buna dəyər vermir. Boş vaxt və bir də sağlamlıq. Hamımızın adından Allaha dua edib deyirim. Allahım, bizi hər gün, hər saat, hər an ölümü yada salmağa və ölümdən sonraki həyata hazırlıq sayılan işləri görməyə müvəffəq et. Allahım, bizə bizdən əvvəl gəlib getmiş, özlərinə də gözəl sonluq nəsib olmuş, əməli salih insanların sonluğu kimi gözəl sonluq nəsib et. Allahım, bu dünyada qərib yerdə olduğumuz zaman, qəbirdə tənha qalacağımız zaman, qiyamət günü sənin huzurunda haqqı hesab olunacağımız zaman və nəhayət cəhənnəmin üstünə salınmış körpünün üstündən keçəcəyimiz zaman bizə rəhm elə, bizi bağışla və bizi öz mərhəmətinlə Firdos cənnətinin sakinlərindən et. Allahım, ismətli olan dinimizi, içində yaşadığımız dünyamızı və qayıdacağımız ahirətimizi islah et. Xeyirli işlər üçün ömrümüzü artır və ölümümüzü şər əməllərdən qurtulmaq üçün bir vasitə et. Subhanakallahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ileyk.